bizim siyasetimize hiçbir kenar güvve təsir edə bilməz. Və dəfələrlə müxtəlif deməli məqamlarda bunu nümayiş etdirmişdir. Ona görə bugün Azərbaycana qarşı olan rəğbət buradan da ən yüksək səviyyədədir. Və biz 9 il bundan əvvəl 155 ölkənin dəstəyi ilə BMT Təhlükəsi Şurasına üz seçilmişdir. Və o vaxt bildirməliyim ki, bizdən əvvəl namizədliyi Ermənistan vermişdir. Ancaq görəndə ki, biz namizədliyi verdik, başa düşdülər ki, bizim qabağımızda onlar acizdirlər, öz namizədliyini sakitcə geri götürdülər. Yəni o diplomatik döyüş arenasından qaçdılar. Ondan 5 il sonra döyüş meydanından qaçdılar və beləliklə Azərbaycan işğal edilmiş torpaqların bir hissəsini işğalçılardan azad etdi.